Bura kimin evi idi? Ata kişinin? Belə bir günən ki, Cəlal əminin Cəlal əminin Cəlalın da, Cəlal əminə Cəlalın Cəlalın qaynatasının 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 atası Nəsə də bu evin böyründədir. Ha, bu pləkən olsaydı qalxıb bunun yuxarısına baxardıq. Görə ermənidən zaddan qalmayıb orada. Hə? Hə? Birdən qismətimizə çıxar da bir el sonuqsa. Çəkin görsənim zaman. Hə, nəsə. Bir bu evi çəkək. Ataçı kişinin evi. Burada həyətlərində həyətdə bir dənə maşın var. Metalik, Berlamont mu? Şey. Bez kraska, bez motor. Otur sürdü. Deva belə. Gelin bir şey görsən. Bez motor. Buradan çıxa biləcəm harasa. Evlərin çoxu qalıbdı şeyin içində. Sandı. Torpağın içində. Burada disklər var. Evə çıxa biləcəm yuxarı talvara. Talvara. Uşaq vaxtı olmuşam mı burada, olmamışam mı bilmirəm. Deyil belə. Amma böyük ev olub. Böyük ev olub. Görün, bu da yananlara aiddir. Yanan evlərə. Orada deyil, bir rulon katinka. Qalıb orada. Pasta. Belə. Bax, yəqin əldamıdır. Belə. Allah şükürler olsun. Geldik buralar gördük. Burada koyun saklıyormuşlar. Tüylədi burada.
Bu həyətdə bir dənə olsun meyvə ağzı yoxdur. Deyə belə yedi bir dənə qoz ağacları var. Hər tərəf yaşıllıqdır. Hava da ki, rahat bir 25-30 dərəcə isti var. Dünyanın səsi deyib öldü. Bizim axtarışımız nədir? Ermənilərdən yox, bizdən qalma. Nəsə bir ipucu belə olsa xatirə üçün bizdən qalma, qazan mı, qab mı, nə oldu? Tapaq. Burada, bu tərəfdə nar bağıdır. Nə qədər nar ağacı var, kim nə etdi? Tutağızıdır. Böyük tut deyil. Hələ yetişməyib bu boydadır. Qarət toxuşur. Nədə bunlara bağlı? Kesə bilərəm. Yox, yox, görək. Tikanlı məftər kesir burada. Şərəfsizlər. Tikanlı məftər zaten çəkib verir. Dədə malı kimi bölüşdürmüşlər zaralarında. Bura mənim, bura sənin. Hədi, gəldi, çıxdıq. Nadidi, hər tərəf. Burada ev zad yoxdur. Bağ imiş. Burada bir ev var. Aşağı tərəfdə malqara otarırlar. Bir yəndə ev var. Armutları var, çıqqır, çıqqır. Payız olsa da bunları kökündən çıxardıb gətirərdim. Ayda, kilasa var, üstü dolu deyil. Ayda. Buralarda yaxından su gələ alamayıb. Saxlayın, bir az yenə çəkib paylaşırıq.